Dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Dəyərli izləyicilərim, bu gün ekranlara şəxsi tikili ev axtaranlar yaxın əyləşsin. Şəxsi tikili ev axtaranlar bu gün ekranlara həqiqi mənada yaxın əyləşsin. Tam mülkiyyət kupçalıdır, tam paket kupçalı. 5 dənə otaqlıdır, 5 dənə. Evin açarı da məndədir. 5 otaqlı, tam paket kupçalı. Xırdalan şəhərindəyik. Əla bir ərazidəyik Xırdalan şəhərində. Evlə yaxından tanış edəcəm sizi. Qiymət 105 min manatdır. Paket kupçalıdır, 105 min manatdır. Şəxsi tikili ev istəyən izləyicilərimiz buyurub əlaqəyə saxlaya bilərlər. Hazır da kim alıb kiraya vermək istəsə, evin içərisində hazır kirayəşim var, hazır. Belə, evimizin onu da vurğulayım ki, dörd bir tərəfinə keçid etmək mümkündür. Heç bir pəncərə, heç bir qonşu divara baxmır. Buradan keçirik evimizin arxa hissəsini təqdim elə zəhmət olmasa. Yerdən deməli 4-5 daş kürsünün üzərində dayanmış bir həyət evidir. Qiymət 105 min manatdır. 2 və 9 saylı məktəblərə ayaqla gəzə-gəzə 5-6 dəqiqəlik məsafədə yerləşir. Evimizin arxa hissəsidir. Gördüyünüz kimi bütün pəncərələr öz həyətinə açılır. Gəl, digər sahələrlə tanış edək izləyicilərimizi. Ümumilikdə 5 dənə otaqlıdır. Yerləşdiyi küçədə, dəyərli izləyicilərim, həqiqi mənada üstün keyfiyyətləri var evlərin. Üstün keyfiyyətləri var bu evin. Yerləşdiyi küçədə birbaşa əsas yola açılır bu darvaza. Birbaşa əsas yola açılır. Oradan zirzəmisinə daxil olmağa xod qoyulubdur. Bütün evlərin altına keçmək mümkündür. Burada iri həcmli bir terası var. 077 402 69 89. Mənim əlaqə nömrəmdir. Kombisi var. Onu da nəzərinizə çatdırım ki, bütün əşyalarla birgə satılır. Bütün əşyalarla birgə qoşa daşla inşa edilmiş bir həyət evidir. Üst fasad görünüşüdür, eyvan sahəsidir. Qiymət 105 min manata deyilir. 105 min manat. Paket kupçalıdır. Sanitar qovşaqdır. 2 və 9 saylı məktəblərə ayaqla 4-5 dəqiqəlik məsafədədir. İkinci milyonerlər adlanan ərazinin tam olaraq girişidir bura. Evdən çıxdınız, marketlər, məktəblər dayanacağa çox yaxındır. 5 dənə otaqlıdır. Birinci mərtəbədə 3 dənə yatağı, 3 dənə otaq var, 2 yataq, bir qonaq və mətbəx birinci mərtəbədə yerləşir. Burada belə bir sahə var. Mətbəxidir, pəncərələr, bütün pəncərələr öz həyətinə açılır, dəyərli izləyicilərim. Evdə yəni elə bir pəncərə yoxdur ki, ya qonşunun həyətinə baxsın, ya necə deyim, qonşu hasara baxsın, belə bir şey yoxdur. Yataq otaqlarından biri. İkinci yataq otağı. Bayaq keçdik, arxa hissədən mən buranı sizə çəkib təqdim etdim. Baxın, gördüyünüz kimi öz həyətinə baxır. Dəmir barmaqlıqlar vurulubdur. Şəxsi tikili axtaran izləyicilərim zəng edə bilərlər. Qonaq otağı. Burada belə bir qonaq otağı var. Qeyd etdiyim kimi bütün əşyalar evin içərisində qalacaq. 105 min manata deyilir. Qalxaq ikinci mərtəbə ilə tanış olaq. İkinci mərtəbədə, öndən buyurun. İkinci mərtəbədə geniş bir mansartı var və əlavə bir yataq otağı var. 077 402 69 89 mənim əlaqə nömrəmdir. Stil sistemi kombidir, kombi var, radiatorlar bağlanılıbdır. Tam dolu şəraitli bir həyət evidir. Yerləşmə yeri çox idealdır. Yerləşmə yerinə söhbət ola bilməz. Baxın dəyərli izləyicilərim. Belə bir mansard hissəsi var. Sərbəst şəkildə hündürlüyü var gördüyünüz kimi. Burada da bir neçə pəncərəsi mövcuddur. 3, 4, 5, 6, 7 dənə pəncərə var. Hə, binanın gözdə. Burada da yerləşir yataq otaqlarından biri. Dəyərli dostlar, evin açarı məndədir. Birbaşa qeyd etdiyim nömrəyə zəng eləyin. Burada TV stand üçün yer ayrılıbdır. Siz də mülkünüzü satmaq istəyirsinizsə, qeyd olunan nömrə ilə əlaqə saxlayın. Gələyin yerindəcə baxağın, satışında sizə yardımçı olağım. Burada belə bir TV stand yığılıbdır televizor üçün. Gələn videolarda görüşərik. Sağlıqla qalın.